Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Azərbaycanda qiymət artımları ilə paralel müxtəlif dövrlərdə sosial müavinət, pensiya, maaş və təqaüdlərin məbləğində artım müşahidə olunur. Lakin müharibə iştirakçıları üçün təyin olunmuş 80 manat müavinətin məbləğində illərdir heç bir artım yoxdur. Hazırda bu məbləğlə dolanmaq mümkünsüzdür. Növbəti aylarda müharibə veteranlarının müavinətlərinin artırılması nəzərdə tutulur. Məsələ ilə bağlı deputat Musa Quliyev referansaza danışıb. Bu müavinət işləmə qabiliyyəti olan müharibə veteranlarına verilir. Onlar 50-lik üzrə pensiya alan şəxslər və ya iş qabiliyyəti olan şəxslərdir. Bu o deməkdir ki, onlar müəyyən qədər sağlam insanlardır. Böyük ehtimal ki, başqa gəlir mənbələri də var. Məbləğə gəldikdə sizə qatılıram, nəzərdə tutulmuş məbləğ o qədər də böyük deyil. Biz bu məsələni bir neçə dəfə hökumətin hesabatında da qaldırmışıq. Yəqin ki, payız sessiyasının büdcə müzakirələrində bu məsələ yenidən gündəmə gələcək. Deputat Vahid Əhmədov isə qeyd edib ki, bununla bağlı müəyyən işlər görülür. Hesab edirəm ki, bu məbləğ çox azdır. Bu məsələ bir neçə dəfə də Milli Məclisdə müzakirə olunub. Düşünürəm ki, indiki şəraitdə inflyasiyanın, qiymət artımının olduğu bir dövrdə müharibə veteranına 80 manat vermək əlbəttə azdır. Bunu müəyyən qədər artırmaq lazımdır. Aldığım məlumata görə hökumətdə bu məsələlərə baxılır. Yəqin ki, növbəti dövlət büdcəsi müzakirələrində buna diqqət ayrılacaq. Sonda Vahid Əhmədov qeyd edib ki, ümumi olaraq müharibə veteranı kitabçası alan şəxslər bir daha yoxlanılmalıdır. 1990-cı illərdə rast gəlinən saxta kitabça məsələsi indi də qüvvədə ola bilər.